20-ci əsrin sonunda yaranmış tarixi şərait Azərbaycana öz dövlət müstəqilliyini bərpa etmək imkanı verdi. Dövlət müstəqilliyinin bərpası ilə bağlı 1991-ci il oktyabrın 8-də başlanan Azərbaycan Ali Sovetinin növbədən kənar sessiyasında müzakirələr 4 gün davam etdi. Nəhayət 1991-ci il oktyabrın 18-də Ali Sovetin sessiyasında tarixi sənəd Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul edildi. Azərbaycan Respublikasının müstəqilliyini ilk olaraq 1991-ci ilin noyabrın 9-da Türkiyə Respublikası, sonra Rumıniya, Pakistan, İsveçrə, İran, Amerika Birləşmiş Ştatları, Rusiya və başqa dövlətlər tanıdı. 2 mart 1992-ci ildə Azərbaycan müstəqil dövlət kimi Birləşmiş Millətlər Təşkilatına üzv qəbul edildi. Mən dövrdə Sovet rəhbərliyinin yürütdüyü qeyri-bərabər siyasət, erməni-pərəst siyasət çox aydın şəkildə nəzərə çarpırdı və bu siyasətdən həm narazılığını ifadə etmək, həm Qarabağ ərazisində baş verən proseslərə müəyyən qədər öz fikrini ifadə etmək, eyni zamanda müstəqil olaraq öz siyasətini müəyyənləşdirmək, müqəddəratını müəyyənləşdirmək istiqamətində insanlar meydanlara toplaşırdılar. Və bunun nəticəsində Azərbaycanda həm də meydan hərəkatı öz nəticəsini verdi və Azərbaycan öz müstəqilliyini bərpa etdi. Həmin dövrdə Sovet məktəbində digər dövlətlər də öz müstəqilliyini elan etdilər. İlk dövrdə müstəqilliyi bərpa etməyə qarşı olaraq Rusiya, Ukrayna və Belarusiya çıxış eləməyə çalışsalar da, onlar özləri də Belavezhdə artıq öz dövlətləri və sərhədləri çərçivəsində siyasətlərini həyata keçirmək istiqamətində yön müəyyənləşdirdilər. Müstəqilliyi bərpa edildikdən qısa müddət sonra xalqımız yenidən onu itirmək təhlükəsi ilə üzləşdi. Bir tərəfdən Ermənistan silahlı qüvvələrinin artan təcavüzü nəticəsində geniş miqyas almış 1-ci Qarabağ müharibəsi, digər tərəfdən dövlət rəhbərliyindəki səriştəsiz adamların yeritdikləri səhv siyasət və daxildə gedən siyasi çəkişmələr, vətəndaş qarşı durması müstəqilliyin beşiyindəcə boğulması təhlükəsini yaradırdı. Əslində müstəqilliyin elan olunmasından daha vacib olan müstəqilliyin qorunması idi. 1991-ci ildən sonra Azərbaycanın torpaqları Ermənistan tərəfindən işğal edilməyə başladıldı və ancaq bu Ermənistanın tək başına eləyə bilməyəcəyi bir iş idi. Havadarları böyük yardım elədi. Azərbaycan 90-cı ildə də öz torpaqlarını işğal edənlərə qarşı müqavimət göstərdi. Lakin belə bir məqam var idi ki, 1992-ci ildə Daşkənd müqaviləsi var idi. Daşkənd müqaviləsi ilə SSR-nin əmlakı bölüşdürüldü. Silahı, sursatı bölüşdürdü dövlətlər arasında, ancaq Azərbaycanın ən qarşısı silahlar verildi. Və Azərbaycan öz torpaqlarını müdafiə edəməyə aciz qaldı. Lakin bu həmin dövrü analiz eləyəsi olsaq, bu da sözsüz ki, bəzi siyasi gedişatlar, siyasi adımlar çox yanlış oldu. Mən həmişə 90-cı illərdən danışarkən, müsahibə verərkən mühüm bir şey qeyd edirəm ki, həmin dövrdə siyasi arenanı, siyasi vəziyyəti, məkanı və zamanı düzgün qiymətləndirmək mümkün olmadı. Daha doğrusu, düzgün qiymətləndirə bilmədilər. Çox yanlış səhvlərimiz oldu. Və nəhayət, artıq Azərbaycan 93-94-cü ildən öz başı üzərindəki qara bulud atmağa başladı. Bu isə ki, ulu öndə Heydər Əliyev sayəsində oldu. Mütürük Azərbaycan xalqının tələbi ilə Azərbaycan xalqının böyük oğlu, ümumilli lider Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra müstəqilliyi qorumaq və inkişaf etdirmək mümkün oldu. Azərbaycan ardıcıl islahatlar həyata keçirməyə başladı. Qısa zaman ərzində Ermənistan-Azərbaycan münaqişəsində atəşkəs əldə edildi və bunun ardınca iqtisadiyyatda sərbəst ticarət prinsipləri əsas götürülməyə başlanıldı. Nəticədə ölkəmizin dünya iqtisadiyyatına inteqrasiyası təmin olundu. Gənc olan dövlət 30 tarixi olan müstəqil Azərbaycan Respublikası böyük tarixi zəfər keçmişdir. İqtisadidən çox çətin olan bir dövrdən artıq dünya ölkələrinə sərmayə yatıran, dünya ölkələrində iqtisadi sahədə çətinliklər olan dövlətlərə yardım edən dövlət səviyyəsinə gəlmişdir və Avropa İttifaqının çərçivəsində ölkələrdə sərmayələrin qoyulması və bu səpkidə fəaliyyətin davam etdirilməsi müşahidə olur. Qonşu dövlətlərə Azərbaycan ciddi şəkildə sərmayələr qoymuşdur. Eyni zamanda dünyada qlobal təhdid formasına gəlmiş COVID-19 pandemiyası dövründə Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon ABŞ dolları yardım etmişdir. 150 mindən çox vaksin hədiyyə olunmuşdur. Yəni bütün bunu göstərir ki, ölkəmizdə dayanıqlı inkişafın mühüm təməlləri var və qarşıda yeni potensiallar var.
Azərbaycan xalqı ötən əsrin əvvəllərində müstəqil respublika qurmuş. 1991-ci ildə isə Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi öz müstəqilliyini bərpa etmişdi. Beləliklə, müstəqillik günü haqqında Azərbaycan Respublikası qanun layihəsində 1918-ci ildə İstiqlal bəyannaməsinin qəbul olunduğu 28 may Azərbaycan Respublikasında müstəqillik günü, 1991-ci ildə Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktının qəbul olunduğu 18 oktyabr isə müstəqilliyin bərpası günü hesab olunması nəzərdə tutuldu. 28 may tarixinin müstəqillik günü, 18 oktyabr tarixinin isə müstəqilliyin bərpası günü kimi təsbit olunması Azərbaycanın dövlət suverenliyinin məhz 1918-ci ildə bərqərar olunması faktına əsaslanır. Bu, ərazi bütövlüyünü bərpa etmiş müasir Azərbaycanın 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyətinin tam hüquqlu varisi olduğunu göstərir. Uzun müddətli perspektivdə bu, Azərbaycanlıların tarixi torpaqlarına, o cümlədən Zəngəzura dinç yolla qayıtışı perspektivi üçün əsasları daha da gücləndirəcəkdir. Cənab Prezident, həm də 2030-cu ilə qədər dayanıqlı inkişaf məqsədləri ilə bağlı olaraq 5 gün prioritet müəyyənləşdirilmişdir və əsas məqsəd bugün Qarabağa qarşı və ölkəmizin vətəndaşlarının öz torpaqlarına sabit, təhlükəsiz və dayanıqlı geri dönüşüdür və düşünürəm ki, qarşıda olan bütün planların icrası istiqamətində hədəflər müəyyənləşir və bu hədəflər uğrunda Azərbaycan addım-addım irəliləyir. Ərazilərin minalardan təmizlənməsi, təhlükəsizliklə bağlı mühüm işlərin həyata keçirilməsi və müvafiq standartlara cavab verən şəhərciklərin, ağıllı kənd, ağıllı şəhərciklərin salınmasından sonra bizim vətəndaşlarımız çox həyat şəraiti uyğun, infrastruktur şəraiti məqbul olan bir vəziyyətdə öz evlərinə, yurt yuvalarına, isti ocaqlarına qayıdacaqlar. 30 illik zaman kəsinə baxmayaq, inkişaf etmiş dövlətlərin sıralarında dayanmağa layiq bir dövlətdir. Çünki bugün Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi, öz gücü hesabına artıq beynəlxalq səviyyədə də nüfuzu, xarici siyasətdə nüfuzu deyilsə artıq 10 qat daha da artdı və artmağa davam edir. Bugün Ulu Öndər Heydər Əliyevin siyasi irsinin layiqlı davamçısı Prezident İlham Əliyev siyasi ənənələrə və dövlətin qorunmasının ali prinsipinə uyğun olaraq Azərbaycanda demokratik cəmiyyətin formalaşdırılması, demokratik hüquqi dövlət quruculuğunun daha da dərinləşdirilməsi üçün misilsiz islahatlar həyata keçirir. Akif Şükərimli, Elçin Əsəd, Yenilik gündəlik bilgi paylaşımı üçün.